Badımcan saplağı babasilin dərmanıdır. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Son illərdə babasili xəstəliyinə daha çox rast gəlinir. Belə hesab olunur ki, dünyada yaşayan insanların yarısından çoxu babasili xəstəliyinin müxtəlif formalarından əziyyət çəkir. Təbii ki, babasil mütləq müalicə olunmalıdır. Gecikmiş mərhələlərdə xəstəlik çox ağır fəsadlar verir. Babasilin yaranmasının əsas səbəbi qidaların tərkibinin dəyişməsi, oturaq həyat tərzi, fiziki fəallığın azalması, əlüstü yeməklər, sağlam qidalanmamaq, lifli qidaların az qəbul edilməsi, qəbizlik və babasilin yaranmasına səbəb olur. Müasir texnologiyanın metodlarından istifadə etməklə dərman müalicəsi, lazer əməliyyatı, əməliyyat və s. müalicə edənlər də var. Bütün bunlar hələ də bu problemi tam həll etməyib, ancaq bu yollara başvurmadan evinizdə təbii üsullarla babasildən xilas ola bilərsiniz. Təbiətin hər bitkisinin tərkibində bəşəriyyət üçün faydalı maddələr var. Onlardan biri də badımcanın saplağıdır. Badımcan da digər tərəvəzlər kimi olduqca faydalıdır. Yemək hazırlayarkən yəqin ki, xanımlar onun yaşlı saplağını zibilə atırlar. Amma badımcan sapının bir çox xəstəlikləri müalicə etdiyi sübut olunmuşdur. Onlardan ən başlıcası babasil xəstəliyidir. Badımcan saplağı sözün əsl mənasında babasilin qənimi hesab edilir. İndi sizə deyəcəyim reseptlə babasil xəstəliyindən tamamilə xilas ola bilərsiniz. Badımcan saplağı suyunun hazırlanması. Əvvəlcə qazana 2 stəkan yarım su əlavə edib qaynadın. 5 badımcan saplağını ayırıb təmiz-təmiz yuduqdan sonra qaynayan qazana əlavə edib qapağını örtün və bunu vam odun üzərində 10 dəqiqəyə qaynadın. İlıq olduqdan sonra qazanın qapağını açaraq süzün. Bunu gün ərzində 2 dəfə səhər və axşam için. Səhər 1 stəkan və həmçinin axşam 1 stəkan. Müalicə müddəti 5 gündür. Hər gün 5 ədəd badımcan saplağından istifadə etməlisiniz. Onu da deyim ki, çoxları bunu 10 badımcan saplağından bir dəfəlik hazırlayaraq soyuducuya qoyub 5 gün istifadə edir. Ancaq mən dediyim üsulla hazırlasanız daha effektli təsir edəcəkdir. Bu, sınanılmış reseptdir. Videonu izlədikdən sonra əgər badımcan saplağından istifadə etsəniz, şərhlərdə nəticəsini yazmağı unutmayın və bizə dəstək üçün kanala abunə olub videonu bəyənsəniz çox məmnun olarım. Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənə dək, Allah amanında.